Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi öz evimdən salamlayıram. Dostlar, bildiyiniz kimi qarşıdan il axır çərşənbə və Novruz bayramı gəlir və mən evə il axır çərşənbə və Novruz bayramı üçün evə bəzi şeylər aldım və evə nələr almaq lazımdır, vacibdir. Onları sizə bildirmək istəyirəm və uşaqlığımdan evə nələr almaq lazımdır gördüyüm bəzi ənənələri sizə də təqdim etmək istəyirəm ki, bilək və unutmayaq ki, bunları almaq lazımdır ilaxır çərşənbə və ya Novruz bayramı üçün. Və birinci növbədə ilaxır çərşənbə və ya Novruz bayramı üçün evə təzə süfrə almaq lazımdır. Mən də kiçik bir süfrə aldım, çay süfrəsi. Fərq yoxdur, kiçik çay süfrəsi və ya böyük stollar üçün skater, miz üstü, fərq yoxdur. Hər hansı bir süfrə almaq olar. Mən kiçik bir çay təlisi aldım. Mən uşaqlığımdan görmüşəm, təzə alınmalıdır ilaxır çərşənbəyə və Novruz bayramı üçün. Hər hansı bir süfrə alınmalıdır. Mən də belə bir çay təlisi aldım. Üstündə çaynik və fincan şəkli var. Hoşuma gəldi, aldım. Bunu almaq vacibdir. Təzə süfrə sərilməlidir. Hər hansı bir xonçanın ortasına və fərqi yoxdur. Alınmalıdır bu təzə bir süfrə. Sonra ilaxır çərşənbə və Novruz bayramı üçün üzərlik alınmalıdır. Bu üzərlik ilaxır çərşənbədə yandırırdıq. Mən uşaqlığımdan belə görmüşəm. Bunu yandıranda bütün tüstünü evdə neçə otaq varsa bütün otaqlara gəzdirilir. Və bir də Novruz bayramı gecəsi yenə də yandırırlar və tüstüsünü bütün otaqlara verirlər. Mən belə görmüşəm uşaqlığımdan. Və üzərlik almaq vacibdir. Bu formada baxın, bilirsiniz də üzərlik hər yerdə satılır. Sonra evə süpürcə almaq vacibdir. Hər il ilaxır çərşənbə və Novruz bayramı üçün evə yeni süpürcə alınmalıdır. Təzə süpürcə, köhnə ya atılmalı, ya da ki, həyət varsa həyəti süpürmək üçün həyətə qoyulmalıdır. Yoxdursa həyət atmaq lazımdır. Yeni süpürcə alınmalıdır. Sonra evdə qız gəlin varsa, xanım varsa, qızlar, gəlinlər və xanımlar özləri üçün birinci növbədə baş darağı almalıdırlar. Saçları üçün daraq almalıdırlar. Təzə daraq, kiçik də olsa, fərq yoxdur, hansı formada istəyirlərsə ala bilərlər. Mən iki dənə daraq almışam, belə bir daraq. Sonra xanımlar özləri üçün güzgü almalıdırlar. Mən bir dənə belə güzgü aldım. Sonra bir dənə də belə kiçik güzgü aldım. Balaca açılan, taşlaq kimi açılan güzgülərdəndir bu. Belə balaca güzgülərdəndir. Açılır. Sonra kiçik də olsa hər hansı bir saçları üçün zakolka ala bilərlər. Yəni bunlar çox yaxşıdır da, alan insan üçün yaxşıdır, ala bilərlər. Nivdinka da olsa, hər hansı bir balaca, çox kiçik zakolka da olsa alın bu formada. Mən belə aldım, mirvarili. Sonra evə ilaxır çərşənbə və Novruz bayramı üçün bayram şamları alınır. Rəngbərəng bayram şamları.
Bir belə almışam və bir də belə bayram şamları və bir də böyük şamlar almışam. Qırmızı şamlar. Bunu bilirsiniz ki, yumurta rəngi və bəzəyi alınır. Mən yumurta, qırmızı yumurta rəngi almamışam. Doğrusu, belə bir bəzək almışam. Hər cürə şəkillər var burada, baxın. Və bunun qaydası da, bunu kəsirsən, yumurta keçirdirsən, üstünə qaynar su töküb, yumurtanın formasını alır. Bundan almışam. Sonra dostlar, ev üçün işıq almaq lazımdır. Ya lampıçka, lüstrlərin lampıçkasına yeni lampıçka almaq, ya hər hansı bir naçnik, yeni naçnik və kiçik naçnik. Mən belə bir kiçik naçnik aldım. Bunu rozetkaya taxsan, buradan yandırırsan, yanır, qəşəng görsənir həm də. Belə bir kiçik naçnik aldım. Lampıçka da almaq olar. Təzə lampıçka evə alın. İlaxır çərşənbə və ya Novruz bayramı üçün. Bunları mən uşağımdan görmüşəm, alıblar. Və sonra ilaxır çərşənbədə insanlar, yəni qızlar, gəlinlər və yaxud evdə uşaq varsa, uşaqlar üçün geyimlər alınmalıdır təzə. Məsələn üçün, imkanı olan adam varsa, büsbütün təzə alsın, uşaq giyinsin. Ya özü də giyinsin. Yox, əgər imkan yoxdursa, ən azı bir corab alınmalıdır. Corab və yaxud da məsələn, alt paltarları alınmalıdır. Hər hansı birin alma, ən əsas imkan yoxdursa, bir təzə corab alınmalıdır. Mən də corab almışam. İki cür belə corab aldım. Tün mavidir. Əslində, qırmızı rəngdə alınmalıdır. Mən qırmızı rəngi çox sevmirəm. Burada ürək şəkli var, baxın. Ürəyin gözləri də var. Belə bir qarışqalı corab aldım. Tünd mavi rəngdə. Qara rəngi də sevmirəm. Çox qırmızı rəngi də sevmirəm. Sevdiyim rəng mavidir. Mavi rəngi, yaşıl rəngi. Bir də mor rəngi, yəni çerni rəngi sevirəm. Tünd mavidir. Qarışqalı və bir də belə bir almışam. Bu da tünd mavidir. Üstündə kiçik güllər var, çiçəklər var və burada da kəpənək var. Çox sevdim bunları. Çox gözəldirlər. Türk malıdır həm də, baxın. Baxın, dostlar. İki dən belə corab aldım. Birin çərşənbə axşamı, birin də bayram axşamı geyinəcəm. Sonra iki dənə belə corab aldım. Bunlar oğlan corablarıdır, kişi corablarıdır. İki ədəd də belə aldım. Sonra belə bir sırığa aldım. Bunlara çox xoşum gəldi. Baxın. Kəpənəkli və belə bir halqalı. Bu sırğalar mənim nənəmin sırğalarına oxşuyur. Nənəm mənə bağışlayıb uşaq vaxtı. Səbət sırğalar çox incə, qızıldır. Onlar qızıldılar, səbət sırğalar. Amma bunlar qızıl deyil. Baxın, səbət sırğalarına oxşayır. Çox nəcim hazırlanıb. Çox xoşuma gəldi, bunları aldım. Və əlavə bunlar da var. Bilirsiniz də, bu qulağımda 2-3 sırğa taxmaya yer olan adamlar da sala bilər bunları. Eyni vaxtda 3-4 dənə. Baxın. Və tək-tək də salmaq olar. İstəyirsən bir gün ulduzu sal, mirvarını sal. Mənim əsas mirvariyə xoşum gəldi. Bu halqalıya xoşum gəldi. Və kəpənəklə buna xoşum gəldi. Çox gözəldirlər. Və aldım. Sonra dostlar, bir dənə belə özümə yeni köynək aldım. Onu sizə göstərmək istəyirəm. Çox şey almadım. Belə bir köynək aldım.
yaşıl rəngdədir. Mən yaşıl rəngi çox sevirəm. Mavi rəngi daha çox sevirəm. Bir də mor rəngi sevirəm. Birinci sevdiyim rəng mavidir. Sonra yaşıl mor və bir də yəni portakal rəngi, malotsun rəng. Bunlar sevdiyim rənglərdir. Qırmızını sevmirəm. Qaranı və heç sevmirəm. Qara rəngi sevmirəm. Belə gülləri var, zərli və bir sərli. Baxın dostlar. Belə gülləri var. Qırmızı, sarı və qəhvəyi rəngdə üzərində güllər var və yazılar var. İngilis dilində. Və belə uzun köynəkdir. Aldım özümə. Sonra iki dənə dostlar batarya aldım. Belə bataryalar aldım. Divar saatları üçün 3-4 dənə evdə var. Artıq dəyişməyə vaxtlardır görürəm. Onun üçün aldım. Və sonra dostlar belə bir şey gördüm. Xoşuma gəldi. Dodaq formasındadır baxın. Və burada asılma yeri də var. Siz də gördünüz alın. Bu nə üçündür? Bu demək qaba qoyursunuz. Size göstereyim bir dakika. Məsələn üçün qabda bir şey yuyursunuz. Bunu qoyursunuz belə. Boşaldanda suyu boşalır. Ama onun içindeki hər hansı bir meyvədirsə, düyüdürsə, nədirsə o tökülmür. Su tamamen süzülür. Belə bir dodaq formasındaydı. Hoşuma geldi ve buradan asılan yeri de var. Mətbəxtdə hər hansı bir yerden asabilirsiniz. Belədir. Bu da çok maraqlı bir şeydi. Aldım. Sonra belə bir süzgəc aldım. Mende böyük var idi. Bu kiçik idi aldım. Böyük her yeri işletme olmuyor. Görsən az bir şey süzmeyi isteyende mütləq kiçik lazım olur. Onun için aldım. Həmişə dedim alaram. Axırı aldım bir dənə belə kiçik. Sonra dostlar belə bir maraqlı bir şey aldım. Buna baxın dostlar. Bu qələm soyan olur. Uşaqlarda karandaş soyan. Elə bil ki onun böyüdür. Yer kökünü, sonra kabakı, xiyarı. Bunun içəri bura salsan və burusan çox gözəl formada, gül formasında başlayır onu doğramaya. Burada şəkli də var dostlar, baxın. Görürsünüz. Buradan keçirdisən. Baxın, buradan keçirdisən və içərisində fırladıb yer kökünü, xiyarı, sonra kabakı, hər hansı bir formadan incə doğrayıb gül kimi qırılmadan, qırmadan qələm kimi sanki soyur. Belə bir maraqlı alət idi, görən kimi aldım. Sonra iki ədəd duxu aldım. Biri qadın duxusudur, biri kişi duxusudur. Çox gözəl ətirləri var. İkisinin de ətri xoşuma gəldi, aldım. Göstərim şüşələrini. Belə formadadır, baxın. Belə formadadır. Uzun şüşədə. Bunu da göstərim. Çox gözəl ətirləri var. Belədir. Baxın görürsüz. Bu formadadır. Bir dənə qadına aid, bir dənə də kişiyə aid aldım. Çox xoşuma gəldi. İkisinin də qoxusu qəşəngdir. Mən duxunu çox sevirəm. Onu da sizə deyim. Bu formada aldım. Sonra dostlar belə bir maraqlı şey almışam. Buna mən
marketdə gördüm. Doğrusu, herkes alırdı. Mən də maraqlandım. Dedim, bu nədir? Dedilər ki, bu çox gözəl bir şeydir. Evdə yandırırsan, gözəl qoxu gəlir. Həm də ki, göz nəzər, nə bilim, nəysə yaxşı, insana yaxşı əhval-ruhiyyə verən bir şeydir. Yandırmaq lazımdır evdə. Mən də bunu gördüm, aldım. Adam buna baxanda çox xoşu gəlir. İçində hər rəng var, baxın dostlar. Çox gözəl bir adamın heç bunu yandırmaya ürəyi gəlmir. Çox bəzəkli, gözəldir. Rəngbərəng içində şeylər var. Amma evdə yandırma üçündür. Evə gözəl qoxu verir. Göz nəzəri qaytarır. Nə bilim, xeyirli bir şeydir dedilər. Mən də aldım. Yandıraram. Və dostlar, aldıqlarım bunlar idi. Hamısını sizə göstərdim və İlaxır Çərşənbədə və Novruz bayramında evə və özünüz üçün nələr almaq lazımdır. Onu da sizə təqdim etdim. Yəni, imkanı olan insanlar, imkanınız varsa təzə paltar, təzə ayaqqabı, təzə çorab ala bilərsiniz. Büsbütün hər şey təzə ala bilərsiniz. İmkan yoxdursa, heç olmasa ən azından bir corab almaq vacibdir. Bayram gecəsi, ilaxır çərşənbədə təzə geyinmək vacibdir dostlar. Bunu sizə bildirmək istədim. Mən uşaqlığımdan belə görmüşəm. Və sizə də bildirmək istədim. Bəlkə bilənlər var. Unutmay da olar, unudanlar da olar, bilməyənlər də olar. Və sizə göstərdim. İnanıram ki, xoşunuza gəldi. Mən də imkan daxilində bəzi şeylər almışam. Və bir də bunu sizə göstərmək istəyirəm dostlar. Buna ağacdan qopartmışıq. Sizlər üçün, sizə göstərmək üçün 7 çiçək burada var. Dostlar, bu o deməkdir ki, artıq təbiət oyanmışdır, torpaq oyanmışdır, yaz gəlir, bahar gəlir. Və hər birinizə bu çiçək kimi gözəl təravət və gözəllik arzulayıram. Hər zaman süfrəniz ruzulu olsun. Hər zaman gözəl imkanınız olsun. Özünüz üçün hər bir şey ala bilərsiniz. Ürəyinizdən keçdiyi hər bir şey ala bilərsiniz. Və hər zaman sağlam olun. Mən də sizinlə vahəm. Və dostlar, sizinlə sağollaşıram. Allaha əmanət olun. Sağlıqla qalın. İnşallah yeni videolarımda, yeni paylaşımlarla görüşənə dək. Sağ olun, sağlıqla kalın.